Mənizli yanər kəsə Allahın salamı olsun. Bu gün sizlerle mövsümün ən ləzzətli tutmalarından olan heyva tutmasının dəyişik üsulla, yəni çox ləzzətli bir üsulla hazırlamasını paylaşmaq istədim. Əvvəlcə heyvaları öz əlimlə ağacımızdan dərirəm. Dans sonra həmin heyvanları yaxşı-yaxşı yuyuram. Heyvanlar tər təmiz yuduqdan sonra başlayıram artdamağa. Öz ə, saplaq hissələrini qopardıram, qurtlu yerlərini çıxadıram, amma toxumlarını kənara yığıram, çünki onlardan məlhəm hazırlayacam. Bilirsiniz ki, heyvan öskürəyən, ağciyərin belə deyim də iltihabının birinci dərmanıdır bunu ayrı bir video şəklində paylaşacağam sizlə. Əvvəlcə işim heyvanları təmizləməkdir. Heyvarları istədiyiniz şəkildə doğraya bilərsiniz. Uzun uzun, balaca-balaca, yəni yumru-yumru necə istəsənsiz elə də doğraya bilərsiniz. Heyvarları doğradım, yığdım kənara. Bankaları da əvvəlcədən sodalı qaynar su ilə steril etmişəm. Tərtəmiz, qupquru qurutdum. Ondan sonra hər bankaya 3 diş sarımsaq, 1 xörək qaşığı şəkər tozu, 1 dolu xörək qaşığı duz əlavə edirəm. Bir çay qaşığı quru nanə və yaxud da giləmärzə fərqi yoxdur, hər ikisindən də olar. Əlavə edirəm. Daha sonra hər 700-850 qramlıq belə bankaya 5 xörək qaşığı üzüm sirkesi əlavə edib, heyvanları yığıram və 1-2 yarpaq da dəfnə yarpağı əlavə edirəm. Daha sonra çaydanlan qaynar-qaynar su əlavə edəcəm. Öncə qazanın içərinə yerləşdirirəm. Qazanın içinə bir əskidən parçadan yerləşdirin ki, istilik vurub bankaları partlatmasın. Qaynar-qaynar çaydanlıqdan su əlavə edirəm. Bankların içərisində qaynar olduquna görə qazanın içinə də qaynar-qaynar su əlavə edirəm. Qapaqlarını qoyuram bankaların üzərinə və qoyuram əm su qaynarə düş, düşdükdən sonra 5 dəqiqə qaynadıram. Elə bir haçan gördüz ki su qaynarə düşdü, onda 5 dəqiqə saatınıza baxın, qaynadıb götürürük. Ay uqsusu əlavə eləmirəm çünki sirke var. Qapağını qəşəng kip bağlayıram. Ondan sonraam 1 sutqa soymağını gözləyirəm. Soyduqdan sonra isə səhrin, qaranlıq, gün düşməyən yerdə saxlayıram. İnanın ki, bu heyva tutmasın yesəniz, həm sümük kimi xırıt-xırıtlı, həm də çox ətirli və dadlıdır. Mütləq hazırlayın. Çox ətirli və ləzzətlidir. Mütləq tövsiyə edirəm hazırlayasınız və siz də ləzzətlə yeyəsiniz. Sağ olun, salamatla qalın.